Ağa eşitdim X6 alıbsan, xeyirli olsun. Yox qaqa, özüm almamışam, alıblar. Kim alıb ha? Qaqa, qaynanamın məndən barabar 3 dənə kürəkəni var. Qaynanamın böyük kürəkəni, evdən çıxanda görürsün çayda kimsə səs gəlir, qaynanam batır. Hə, heç nə, girib xilas edibdi qaynanamı. Hop, şimdi səhər evdə görəndə görüb ki, bir dənə 07 qapının ağzında dayanır. Üstündə də kağız yazı qoyub ki, çox sağ ol, kürəkəm, sən məni çox istəsən. İkinci kürəkəni də elə yoxlayıb, sınaqdan yaxşı keçib, ona da maşın hədiyə edir. Bəs sən? Heç nə qaqa, mən evdən çölə çıxanda gördüm gölün içində qaynanam çırpına-çırpına deyə kömək eləyin. Nə oldu, xilas elədin? Yox, ey qaqa, mən üzməyi bilmirəm, elə çırpına-çırpına da öldü. Bəs sən xilas eləmədinsə o maşını sağ kim verdin? Səhər durdum ki, qapının ağzında bir dənə X6, üstündə də dənə kağız. Gördüm üstə yazılıb ki, çox sağ ol, kürəkən, sən məni çox istəyirsən. İmza qaynata.